əgər bu xalq azmış. Hakimiyyətlə xalq arasında olan bağ artıq qırılmaqdadır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Ədalət Partiyasının sədr müavini Mütəllim Rəhimov deyib. Rəhimov hazırki məmurların vəzifələrini icra etmək əvəzinə xalqın haqlarını istismar etdiklərini bildirib. İnsanlarımız düşünməsin ki, ölkədə olan sosial narazılıq bir gün sosial partlayışla nəticələnəcək və dəyişiklik olacaq. Yanılırlar. Bu narazılığı təşkilatlandırmaq, nəticə əldə etməyə çalışmaq lazımdır deyə Mütəllim Rəhimli əlavə edib. Əgər bu xalq aclıqdan, səfalətdən, yoxsulluqdan, xəstəlikdən qırılacaqsa bu hakimiyyət kimə rəhbərliyə edəcək? Hakimiyyətə rəhbərliyə eləməyə kifayət qədər bir zümrə tapacaq. Yəni bunun bir qorxusu yoxdur. Bu olmayacaq 10 milyon, olacaq 5 milyon nəfərə rəhbərliyə edəcək. Bu hakimiyyət üçün də daha uğurlu bir variant. Baxın, təkcə Şuşanın yenidən bərpa məsələsində hökumət nəzərdə tutub ki, orada maksimum 26 min nəfər yaşayacaq. O Stalin siyasəti idi. Menşi, lüdey, menşi problemi. Bəli, elə bir problem. Nə qədər az insan varsa, o qədər də az problem var. Təbii ki, Şuşanın elə bərpası məsələsinə baxanda, biz görürük ki, elə Şuşaları hesablayanda, vaxtilə Şuşada yaşamış insanların heç ora qayıtması mümkün olmayacaq. Və hakimiyyət özünün idarə edə biləcəyi və ona belə deyək, müəyyən bir xüsusi gözəllik gətirə biləcək insanları, insanları müəyyən bir sayı gözəllik gətirir, ondan sonrası artıq xaos şəkilində olur və idarə eləmək çətin olur. O həddə insanları yerləşdirir və bu idarə etməni də həyata keçirir. Və məsələ bundan ibarətdir ki, bu pesimist bir fikirdir. Yəni, biz bundan daşınmalıyıq. Yəni, biz daha çox qırılsaq belə fikrinlə bu hakimiyyəti heç kimə rəhbərliyə eləyə bilməyəcək, gedəcək düşüncəsi doğru deyil. Biz daha çox olmalıyıq, daha bir olmalıyıq, daha tənqidi fikirlər söyləməliyik və öz haqqımızı tələb eləməliyik ki, hakimiyyətdən bu haqqımızı ala bilək. Məsələ bundan ibarətdir ki, hakimiyyətlə xalq arasındakı bağlılıq artıq qırılmaqdadır. Bağlılıq artıq qırılmaqdadır. Siz özünüz fikir verin, hakimiyyət məmurlarından sadə vətəndaşların belə deyək, hərəkətlərinə, davranışlarına, özünə aparmasına. Biz orta səviyyəli bir məmuru belə, yəni icra başçısından tutmuş, polis rəisi, prokuror, məhkəmə, bunları vətəndaşların arasında biz görə bilmərik. Komitələr, dövlət agentlikləri, nazirliklər, hamısının arxa qapıları mövcud. Və nazirlər başda olmaqla saydığım yüz aşağı icra başçılarına qədər bütün bu məmurlar arxa qapıdan girirlər, üst kabinetlərinə və arxa qapıdan çıxıb gedirlər. Bunlar hətta öz işçilərinin, öz müavinlərinin, köməkçilərinin girdiyi qapıdan iş otaqlarına girməyi özünə sıxışdırmırlar və bunu özləri aşağılanmış bilirlər. Bunların mindiyi liftə heç kim minə bilməz. Bunların oturduğu otağa heç kim girə bilməz. Bunların istirahət otağına heç kim girə bilməz. Bunların qalxdığı pilləkəni heç kim tapdaya bilməz. Bu qədər xalqla məmur arasında bir bölünmə əmələ gəldi. Biz nədən danışırıq? Biz deyirik ki, biz ölsək bunlar kimə rəhbərlik edəcək? Bunlar rəhbərlik eləmirlər, bunlar istismar edirlər. Bunlar nəyi istismar edirlər? Bunlar bizim payımıza düşən haqqımızı, var dövlətimizi istismar edirlər. O var dövlətin bir hissəsini isə Allah bu xalqa verib və bu torpağın altındadır. Qazı, nefti, təbii sərvətləri, torpağın üzərində bitən nadir neymətləri. Bax, bunu istismar edirlər. Bunu burada da isə işlətməyə bunlar kifayət qədər insan tapacaqlar. Məsələ bundan ibarət. Və biz bugün danışdıqca və vəziyyət bu cür getdikcə təbii ki, bu həmin insanlara sərf eləmək. Bir də onu demək istəyirəm. Vətəndaşlarımıza yüzümü tutub qeyd eləmək istəyirəm. Əgər biz düşünsək ki, sosial vəziyyət ağırlaşdıqca ölkədə bir partlayış olacaq, sosial inqilab olacaq və biz bunu oturub gözləməliyik, bu da doğru deyil. Əgər bu narazılığı inkişaf etdirib, aparıb, zirvə nöqtəsinə çıxarmaq istəyən və bu əzmdə olan insanlar olmayacaqsa, sosial partlayış olmayacaq. Baxın, dünyanın bir çox ölkələri var, Afrikadan tutmuş Asiyaya qədər. Bu insanlar acından, susundan əzab əziyyət çəkirlər. Hətta belə deyək, öz üzərinə qonduğu milçəyi qovmaq taqətləri yoxdur. Bunlar intiləcəyi bir şey yoxdur. Bu insanın övladı gözünün qabağında acından ölür, xəstəlikdən ölür. Amma bunlar, gəlin baxaq,
korrupsiyalaşmış rejime karşı çıxıb inqilab edirlər mi, dərəniş edirlər mi? Yox, özlərinin artıq mənlə qəbul elədikləri və sarsıldıqları həyatlarını qəbul edirlər.